Bəzi hallarda e, mənalı sualdır. Bə ağ dediyimiz, axı 30 gün vədələşmişdə, bu niyə 40 gün oldu? 10 gün əlavə niyə oldu? Əgər əvvəldən 40, əl -əl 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 dedi, 40 gün idisə, hələ əvvəl hələ Allah deyərdi də məsələn gör üçün. Nə 30 gündür, sonra da 10 gün əlavə olunur. Və Musa peyğəmbər də gedəndə Cavad cəmat nə deyir Cavada? Mən 40 30 gündə olmayacam. Belə burada olmayacam, bizimdə bir abırda olmayacam. Musa peyğəmbər gedir 40 gündə, 10 gün əlavə olunur, o 40. Deyir axı peyğəmə belə bir söz deyir cəmiyyətə, amma 10 gündə əlavə olunur. Deyir bəli, elə şeylər var ki, bu Allahın öz eyliminə aiddir. Biz peyğəmbərlər belə, imamlar belə müəyyən şeylə bilirlər qeyb barəsində. Amma hər şey bilməzdə, çünki hər şeyi bilmək məxsusdur Allahın özünə məxsusdur. İndi peyğəmbər də hər şeyi biləz, Allah da olmaz. İsmail azın də elən bir şey var da. Musa Peygəmbərin əlim 5-in, 10-un, 15-in, 12-sin belə-belə biləmişdi. Amma 70 neçə 2 hərfdəsə ona 71 gedə bilərlər məsumlar İmam Əhləbeyt. Amma o çıqıb gələcək bir il məs Allahə aiddir o. Qiyamət əmələ gələcək, Allah bilir. Məvamə zamanı gələcək, Allah bilir. Çünki Allah bir də deyə indi sir nuban da Allahın özünə məxsusdur. İndi ağcaq ah, qarşımıza çıxsa, əlimizdə mənbə olsa, görə nəyə görə 10 gün atırıldı? Ax əvvəla 30 gün danışılmışdı. İlahi bir sirdir. Məsələn, mənbədirsə qarşımıza deyərik. Hələ ki bir az sələm mənə. İnsan şəxsifki olmaz ha. Hə mən bilən deyəsən, yo, elə şey yoxdur. Bilirsən, əlində fakt var, ayə hədiyyəs. Buyur. Yoxdusa sus din o məşə iləki var. Adət ənənədir. O orada insan şəxsi fikrin verə bilər. Məsələn mən də mən 40 gün keçitməyəcəm. 41 eləyəcəm. Il mən özüm bilirsən. Mən bir də şey deyim. E, Bəzən bu 40-ın yerini dəyişmək indi söz gəldi. Bizim düz o vur da sənə aiddir bu cümlə amma daha gəlib də. 40-ın yerini dəyişmə barəsində sual verirlər. Deyirəm ki, onlar. Siz ata insana stiləcək rəhmət 40 rəhmətliinin ilidir. 40-lı düşsən bazara hamı gələ biləsin də bazar günü olanda. Demək ki, hə, dəyişməyə olarlar və 5 gün sonra da indən qeyd edilə. Və 5 gün e, sonra qeydliyisən. Geciz qeydləməlik olar. Çünki bu dini hökm deyil. Sonra rəhmətli harda ölübsə, orada hüzur olmalıdır. Başqa evdə olmaz. Əgər rəhmətli oğlun evində öləsə, həvzi məsələncə hələ oğlun evində olmalı, qızın də oyunda olmaz. Bu boş söhbətdir bu. Olmaz, yəni ki, dinin qanundur. Olmazın kökü hardandır? Mən bəlkə arına çıxıram. Və yox, deməsən, bir nəfər biaxranı dilib, yəni bilən şəxslərdən biri, atdığımızsə, hələ ki 2 ay, 1 ay cavab hələ gəlməyib. Demiş ki, rəhmətli nəsənin üçün məcən 4 də uşağı var. Hə, 4 də uşağı var deyə 4 gün o ayanı etmək olar. Demə bunda gülünc fikirdir. İndi birinin uşağı yoxdur, ona nə eləyəcə biz? Və ya, birinin uşağı var, üzr məcəllə xanım hamilədir. İndi o necə alınçı alınmayacaq? Və yaxudur, uşağı vardı ölüb. İndi ona nəzərə alınır ağlama boru necə indi? uşağın sarına görə o miqdarda ONB-nə deyə bilərsən. Kökündə sərtdir bu. Yəni müqayisə sərtdir. İcaza var, insan ONB-nə iləsin qırıxı. Amma ə, ə, uşaqların sarına görə 4-5 ONB-n yox. Bunun əsası yoxdur, müəllimlər. Yəni qırıq divini hökm deyək, hökmən qırıxı eləməlisən. Bizə bir növ dəvdir, alternativ Məhəmməsin ərbəininin, qırğın hədisi var. Cəmalətinin hədis 40 barəsində hökmən 40 qaydələ yox. Belə bir şey yoxdur. O ki, dini şey deyil. Orda qalıb insanlar öz şəxsi fikirlərinə. Allah insana buraxıb sərbəst ki, ağlın var, atəyən am ayağa qalx, alınmasa ebi oyunda bu günkü günə beləyə bilərsən. Bunu deyirlər bəda. Bəda. Bizim əqidəmizdə var. İnşallah bizim e, o bar dərsimiz olacaq. Bizim əqidələrimiz nədir? rəcət nədir? bəda nədir? ləwf məhfuz zə e, səbt yeri var, məhv yeri var. yəni bəzi şey silinir, bəzi şey hələ qalır elə. bəda yəni ki, bəzən müəyyən amillər baş verəcəyi hökm dəyişsən, qanun dəyişsən. yəni Allah sə 50 il verib, məsəl misal vururam da qara qalmasan bəda məvzusu. 50 il verib, amması var, bəli. amması nədir? amması budur ki, sən ömrü qayıtsamasan, narkotiklə, içkiylə, nə ilə nə ilə açlamazsan 50 il yaşayacağsan. Yo qazıssasan olur bəda. Yəni qanun dəyişir, olur 20 30 və s. Bəs Harun peyğəmbər, qısa məlumat verim barəsində, çox qısa. O necürdü? Qurandakı o peyğəmbər, bilirsiniz də, o da peyğəmbər olub. Bəs Musa da peyğəmbər, o da peyğəmbər. Nəzovə ç müsahibə verilib. Məsələn, Tövrat vəs Havarə niyə verilməyib? Elə şey var ki, demiş şidə gələndə Fironla danışığa Musa deyək, Allah məni getməyim. Tək Firon mənə gəlsə, e, Harun mənə gəlsə Firon danışmır. O daha yaxşı, bəliğdir onun çıxışı məndən. Musa Peyğəmbər demiş, pəltə yolməyib. Pəltə onun qüsuru olacaq. Qüsurlusa məsum deyil. Biz də danışmışdıq biz əvvəllərdə ki, onun belə fikrini yaxşı izah edir, nə bilin məntiqi güclüdür, filan üsünnə olur. Hər bir peyğəmbərin xüsusi sünnə olub, dəvək hər peyğəmbər ümumi sünnülüyü hamı belə. Quran buru ki, Taha 32-də və Əşlik hu fi əmri. Allah sənə istədim ki, işlərimdə e, müşkələk şərih qələ verəsən, o hərünü məndən bir yerdə. Yəni nə ki iş görə mən təkiləyim. O mənim nümayəndəm olsun, mənə kömək etsin və s. Xitab gəldi Taha 34-də. Qad utitəb ud, Sualı qəymə Musa. Səndə istəyin sualın qəbul olundu. Pavlun sən olsun nümayəndə sətə kiməl eləsin. İndi sual burada budur ki, nəyə görə hər ikisi peyğəmbər olduğu halda Haruna verilmədi lövhə? Harun rəhbər tən eldilmədi, Musa tən edildi. Baxın, eyni zamanda iki imam ola bilər. Məmmə Həsəm, İmam Hüseyn. Və rəhbər kimdir? Məmmə Həsəm. Hər ikisi imamdır. Var imam, var imamət. İmam onun беdək bir məqamıdır. İmamət bir vəzifədir. İmamətli İmam Həsən i̇mam deyildi. Və Hüseynə deyildi. Bax kitab nə yazır? Oxun kitabı tarixdə ki, İmam Həsən əleyhissəlam, baxın İmam Həsən əleyhissəlam şəhid olandan sonra imamət İmam Hüseynə verildi. İmam idi. İmamət məqamına çatmamışdı. Çünki bir bölgədə 2 dənə böyük lider olsun? Yox, biri olmalı rəhbər. Çox olsa, ocaq nə? Pərakəndə hərəsinin şəxsi mövqeləri, onun bandası, bunun bandası indidə olduğu kimi. Çünki bir də qlavar deyə rəhbərlik olmayanda bu də belə orda nə? Boşluqlar. Rəhbər o idi. Dedi ki, "Mavən sül bağlamalıyıq." Mama, sən nə üçün yox, sən niyə sül bağlayırsan? Peyğəmbər nədirsə gözüm üstə. Musa da peyğəmbər, Harun da peyğəmbərdir. Buların üstün fərqləri vardır, bəli. İkisi də peyğəmbər idi. Amma riyasət. Nədir riyasət? Siyasi, iqtisadi, hərbi, nəqli, ictimai məsələlərdə Musa peyğəmbərdir. Böyük. 600 min əhalini cəmaatı oğurlan çıxara Musa peyğəmbər olmuş. Onun komandanlığı altında olmuşdur. Harunun altında yox. Harun komandaları eləsin. Yox. Yəni durusun çanaçı hərman peyğəmbər özü sonda şəhərdən bir tərəf çıxın. Yox, peyğəmbər kimi hə belə riyaset, yəni rəhbərlik olmayan peyğəmbəri olsa, olacaq belə hə, şəhəri tərk eləyin. Yoxsa sən rəhbərlik olursan. Bəni istərin rəhbərliyi Musa üstündə idi, Harun üstündə deyil idi. O adlarına imamət, risalət. İsrarıncı peyğəmbəri var da hər ikisinin amma imamatlı Musa peyğəmbərdir. Rəhbərlik Musa peyğəmbərdir. Musa nədirsə Harun da başçısı. Dirsən qalasan burda, mən Allahın gedim görüşə dey başçısı. Yo mən niyə getməyim? Yo mən niyə verilmir lövə. Başçısı da böyüküm qəbul etsə də de, başçısıdım deməlsən. Allah Allah nə dinmamısən Kəblada. Rəzəm bi qəzaik. Əmr səndən icrası məndən. Nədirsən razıyam. Sən qəza qədər və qədərvə höküm mən tabiyam. Yox, yəni, bu etirazın yeri yoxdur. Yoxdur artıq burada. Yəni bu şəxsi məsələdir, etiraz eləyəsən. Alim əsasında deyil, alə, dostluq, insan fikrini bildirdilər, o heç. Bu dini məsələ deyil. Eee, çoxdan bir kitab oxumuşam farsdə. Desə məvzunu təqlidmir, osu məvzu, təqliddir. Vay olsun, məvəlün limənin qalı limə və keyfə. Vay olsun, yenə vay olsun, yəni gəlinə cəhənnəmdir o şəsə ki, deyir, niyə və nədir? Niyabelo old. Hər niyaha ordna. Apolə səndə adam var, ara dışarıda, cəmad. Cəmad, sən və ara qızışır da, cəmal. Hər cəmal səhnə şevə. Mən rəhbər o rəhbər bilirəm, o deyir mən qəbul edirəm də. Vəssal, o mənim rəhbərimdir. Çox bu təsir bu günlərimizdə bizdə rəhbərə pişnamaz axundad cəmal tabı olur. Ancaq cəmal namazında. O əyiləmiş əyilməzər. Qalxmış qalxmazər. Birinci cərgə yox, əssaflarla mən laiq demisiniz, buyurun birinci cərgəyə. Birinci görünüzsüz bəlkədə ee axira cəhal çox meydilə qabağa yox. Həm ulu təvazu ehli, həm olur mömin. Biz mən məqam yoxlama birinci cəgidə. Mən arxa durub inşallah məşallah mən əsəfullah belə-bələ belə, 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 belə e, nə bilim taqılar maska. Hamımıza da müəyyən siçəsi və xudda pişəmə tabe olurlar cemaat namazına, cemaat namazına da həm ruhaniyyə. Namaz bitdi, həm o müşdüd. Heç ruhunu qəbul etmir. Dedik ki, bu hala məsələn məsələdir. Bu haram deyil, bu hala yoxdur görəndə istə. Mən o yeyə bilmərəm. Sən, sən məni tabeldədiləm 5 dəqiqə bundan qabaq. Mənə biri əyilmirdin, məniz qalxa bilərdin sən. Mən sələblərdin, yox. Bəs indi nə təvurmursan? Bu siz bilən bu tabelçilik mədlə. Bax bizə boşluqlar var. Hamısı oxumuş alimlər, hər hansısa veriləyi verliyindir, kim verdin, acı və şeytan verir. Qalb özənmə. Rəhbərsən Musa. Bəli, mən səni qəbul edirəm. Rusun peyğəmbərim, rəhbəri səndədir. İmamət, yoxmad, nədir? İmamət, yəni idarə etmək. Siyasi cəhətdən, hərbi cəhətdən, iqtisadi cəhətdən, işma baxımından sən rəhbərsən. Biz sənin təbiiq. Düzü, o da peyğəmbərdir. Eli məhridi, ona peyğəmbərə verdi. Onun işi təbliğ edir. Sənin nümayəndəsən. Sən sağ əlindir. Amma rəhbər oldu. Adındır. Bax bizə bu problem nədir? İmam başqa imamət baş. Imamət vəzifədir. Yəni riyasət, yəni idarə edən alpa adam. Hər bir cəhətdən idarə edir. Vaxtımız da qalıb 3 dəqiqə. Mənim e, mövzum qaldı. Çox artıq da mən qraməvəzə toplanmışdım. Hətta yer çıxmışam əsab kəpə qədər ki ona görə də qarsında 3 dəqiqə qalıb. 2 dəqiqə demə ola 2 dəqiqəm qalıb. Ə. Burada bir yerə mövzusu var. Mən o desəm artıq ya hamısını danışsam çatmayacaq deyə mən kifayətlərin çox təəssüfənə çaq çatmadı. Bu qədər. Allah zəihimizi açsaq eləsin. Allah imamımızı kamilləsin. Allah qulluğumuzu qəbul eləsin. Allah bizi imamsız eləməsin. Allah bizi başsız, böyülsüz eləməsin hər bir cəhətdə. Əsas bu məsələlərdir. O deyir rəhbərininə neylən, yəni, böylə-böylə qalır. Elə yəni, söz var. Rəhbərlə böyürən, yəni, qışqıran böylə-böylə qalır. Yəni bax biz bu günə qədər bax bizdə problem nə olub? Rəhbərlik məsələsi, idarə etmə məsələsi. İdarə edilənin yəni, olub tanımamışıq. Qəbul etməmişik şəxsi marağımıza görə. Ocaq olur parçalanmalar və və yaxud da ki, olmayıb. Deyə olur nə? Parçalanmalar. Allahuş şahamız axirin xeyrlər elsin. Amin. Allahumə salla ala al Muhammad va alə Muhammad va alə al-faraç.